Bugün vətəndaş Nicat Süleymanovun ailəsi onun şərlənərək həbs olunduğunu iddia edərək Daxili İşlər Nazirliyi qarşısına yürüyüş ediblər. Anasının sözlərinə görə Nicat Süleymanov acıq aksiyası keçirir. Onlar Daxili İşlər Nazirliyində şəxsən Vilayət Eyvazovla görüşmək istədiklərini bildiriblər. Təfərrüatlar video reportajda. Mən Şuşa sakini Süleymanovdan da biraz bəkdən danış. Qəmbər qızı, yenə müraciətim Şuşa sakini oğlum Süleymanov Nicatın bantizm tərəfindən şərlənməsidir. O şərlənərək Kürdaxanı tədrisxanasında, Zəbrat Kürdaxanı tədrisxanasında saxlanır. Mənim oğlum 15 gündür bugün 15 gündür azlıq aksiyasındadır. Onunla bərabər mən də azlıq aksiyasındayam. İnanın mənə, mənim oğlumun heç bir günahı yoxdur. Mənim oğlumu bu aksiya intihara aparır. Süleymanov Nicat Mirzəli oğlu 34 yaşı var. Onun nəyə görə həbs olunub? Xəstədir. Heç nədən. Valla şərlənib narkotik qoyublar. Matəm Əliyeva qaşı izləyən. Valla oranın əməkdaşıdır. Heç yaxşı tanımıram. Bir dəfə mən getdim orada. Mən başqa bir Müzəffər müəllimi görmək istədim. Lakin iki nəfər gəldi. Dedi ki, bəs mən Hatəm Əliyev. Öz adın səhv dedi. Mən Seyid ləqəbi ilə dedi. Yaxşı, bu mənim niyə adın səhv deyildi? Bir də biz o gün həbsxananın qarşısında aksiya keçirdik ki, köməklik olunsun bizə. Hansı həbsxanada? Kürdaxanlı Zabrat Kürdaxana həbsxanasının qarşısında. Oradan Daxili İşlər Nazirliyinə səsləndik, Cənab Prezidentə səsləndik, Mehriban xanıma səsləndik, Ambusmana səsləndik, Ölkənin Baş Prokurorluğuna səsləndik. Əksinə bu günləri müstəntiq deyilənə görə gəlməlidir türmüyə. Bizlə prinsipə düşüblər. Biz kömək istədik, əslində bizdən prinsipə düşüb, işi tez tələsik yekunlaşdırıb məhkəməyə göndərmək istəyirlər ağır cinayətlər, özü də bu maddə ilə. Verilir ağır cinayətlər. Maddəni deyərdir zəhmət olmasa. Maddə xanım, küllü miqdarda narkotikin satışı qoyublar, 7 gram heroin. 234-dən 4-dən 3-ə maddəsi ilə qoyublar. Biz kömək istədik, əksinə prezidentdən. Əksinə bizi tərsət, elə bir ki, tərsiyyə düşdülər bizdən, prinsipə düşdülər bizdən. Prinsipə düşüb, bu gün maddəni işi yekunlaşdırıb, testərəsi məhkəməyə göndərmək istəyirlər. Bunlara narkoman lazımdır, küçələr doludur. Baxanda üzlərində narkoman satan da, sonra çəkən də bəllidir. Niyə mənim sağlam evladımı gətirib narkomanlığına mənim oğlumu tutublar? Siz Daxili İşlər Nazirliyinə gedirəm, mənim ümidim, bizə Daxili İşlər Nazirliyinə qalıbdır. Gedim məni qəbul eləsin, qəbul eləməmiş getməyəcəm. Bu üç dənə körpəni, mən səhər yuxudan bax bu soyuqda götürüb çıxartmışam. Atasız uşaqı necə olar? Hamısı necə olar? Baxın da. Bax, bana siz sual verin. Bəli, cənab nazirə səslənirəm ki, biz sizdən kömək istədik. Əksinə, bandinin əməkdaşları bizlə prinsipə düşüb, mənim qardaşımın işini tezliklə yekunlaşdırıb bu günləri məhkəməyə verməsinlər, ağır cinayətlərə. Buradan yenə də cənab prezidentə səslənirik, Mehriban xanım Əliyevaya səslənirik, Ombudsmana səslənirik. Bütün deputatlarımıza səslənirik, xalqıma səslənirəm. Bu işə nəzarətə götürsünlər, ciddi araşdırsınlar. Mənim qardaşım 100% günahsızdır, narkotik heç bir əlaqəsi yoxdur. Bəli, özü idmansıdır xanım. Yəni, bu işlərdə heç bir əlaqəti yox. Qohum əqrabanın yanında bizi şərləyərək, bizim nəslimizi, kökümüzü, ailəmi şərləyərək biabır elədilər bunlar. Bunlar görəsən necə gedib ailəsinin içində, axşam balalarının içində təmiz adına gedirlər. Bunların gözünün qabağına belə uşaqlar, şərlədikləri belə oğlanlar gəlmirmi? Ailə gəlmirmi? Vilayət Eyvazov, cənab nazir Vilayət Eyvazovun qabına düşmək istəyirik. Biz öz dərdimizi cənab nazirə danışmaq istəyirik. Cənab nazir bizi qəbul eləsin. Başqa heç kimi. Bəli, bəli. Səbrim qalmayıbdır. Mənim oğlumu şərləyərək tuturlar. Allah bunu götürürlər. Bunun iş balansıdır. 15 gündür mənim qardaşım acil aksiyasındadır. Kartsadır, kartsadır. Səbrim qalmayıbdır. Səbrim qalmayıbdır. Yox, qırtara əyləşmirəm. Daha işlər nazir. Cənab nazir görməyə gəlmişim. Gəlin, aparıq. Aparaq, gəlin. Ehtiyac deyil, bir səskin salmaq sənə deyil. Neçə dənə toxalardan bura gəlmişəm. Məni tanıyır burada. Hanım, səskin salmaq. Yola gedərək qarşıq. Niyə keçir? Buyurun, əyləşin başına. Tamam mənim üçün işlər oturur. Ki belə gələndə... Məsələ həlli üçün çalışmırsın. Vətəndaşı gələndə... Düzdür mü? Nə üçün yə gəlmişsin? Həyləşin, xaç edin, həyləşin. Mənim oğlumun çatı ağarır. Hazlıq aksiyası keçirir. Həyləşin, gəlin bura. Xaç edin, gəlin bura. Xaç edin. Bax, sabah gələcəm. Xanım, aydın da orada nə sözü varsa bura
Küçədən məsələ həll həll olun, məsələ həll olun küçədə. Keçin. Başın, əyləşin xanım, əyləşin. Buyurun, buyurun, əyləşin. Şalan nə? Şalan. Xanım Zəhmət olmasa keçin. Buyurun xanım, buyurun, buyurun. Keçin əyləşin. Tamam. Aydın. Sən keçəyə bax. Mən bir cənab nazir görmək istəyirəm. Aydın, əyləşin. Əyləşin zəhmət olmasa. Vətəndaşları hara aparırsınız? Sizi hara aparırsınız? Deyilənə görə biz aparırıq cənab nazirlə görüşməyə. İndi olmasın nazir, olmasın o müavini kimdənsə görüşmək istəyirik biz. Əyləşin də biz səsinə həllə danışmaq sən götür danışın desin. Məsələ həllə Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.